Azərbaycanda bu aralar, bir neçə həftə ərzində ən çox müzakirə olunan, ən ciddi məsələlərdən birisi Xəzərin tərsinə kürə axmasıdır. Kürün Xəzərə axıb tökülməsi yox. Və bu özü ilə bərabər şirin su qıtlığı yaradır. Neftçala və ətraf rayonlarda bu problem özünü göstərməkdədir. Kəndlərdə, sahələrdə və s. ciddi problemdir. Amma maraqlı bir məsələ var. Bizdə olan məlumata görə Azərbaycanda 140-dan çox su anbarı var. Və bu su anbarlarının indiki vəziyyətini göstərəcəyik. Deyirlər ki, onların lillə dolmasının nəticəsində indi biz onlardan istifadə edə bilmirik hamısından və istənilən səviyyədə. Mövzuya baxacaq ki, niyə istifadə edə bilmirik və istifadə olunarsa bütün su ilə bağlı məsələlər həll olunarmı? İzləyək. Son dövrlər iqlim dəyişkənliyi ilə əlaqədar yağıntıların miqdarının kəskin dərəcədə azalması, həmçinin ilin isti aylarında quraqlığın artması nəticəsində çaylarda sululuq azalıb, həm də bu ilin iyul-avqust aylarında quraqlığın yenidən təkrar baş verməsi gözlənilir. Dünyada məlumdur ki, qlobal istiləşmə prosesi gedir. Quraqlıq yerlərdə, arid, semi-arid zonalarda daha bu kəskin özünü bürüzə verir. Azərbaycan da bu arid zonaya aiddir və üstəlik Azərbaycan susuzluqdan əziyyət çəkən ölkələr qrupuna daxildir. Problemin həllinə gəlincə və yay aylarında yaranan susuzluğun qarşısını almaq üçün bir sıra təkliflər səslənir. Azərbaycanda 140-dan çox su anbarının olduğunu xatırladan Bakı Dövlət Universitetinin İqtisadi Coğrafiya Kafedrasının müdürü Çingiz İsmailov bunlardan səmərəli istifadəyə diqqət çəkir. Onun sözlərinə görə həmin su anbarlarını qış aylarında lazımı qədər doldurub isti yay günlərində istifadə etmək olar. Bəziləri ola bilər düzgün istifadə olunur, bəziləri heç istifadə olunmur. Bunlar hamısı monitorinq olmalıdır. Çünki su ehtiyarlarının istifadəsi ümumiyyətlə suların idarə etmə proqramının bir hissəsidir. Və onun üçün əlbət ki, o su anbarlarının coğrafiyası yaxşı öyrənilməlidir. Ona tələbat nə dərəcədə var. Bəs həmin su anbarlarının vəziyyəti nə yerdədir? Anbarda ölü səthin 13 milyon olmaq əvəzinə, ölü səthin, yəni lillənmə çox olduğu üçün təxminən 30 milyona yaxın lil qatı olduğu üçün faydalı əmsal azalmış və 15-17 milyon kub suyu anbarda toplamaq mümkün olmuşdur. Problemdən meliorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətində də xəbərdardılar. Qurum rəsmisi Dilqəm Şərifov deyir ki, hazırda Əyri çayla yanaşı əksər su anbarlarında oxşar vəziyyətdir. Su anbarlarının əsas missiyası ondan ibarətdir ki, suyu toplayıb və bundan hissə-hissə qənaətlən istifadə eləməkdir. Bizə daha çox ehtiyac var su anbarlarına. Çünki su anbarlarının bəziləri Sovet dönəmindən tikiləndi, bəziləri artıq lillə dolub, əvvəlki su tutumu yoxdur. Bəzən bu cür su anbarlarının yenidən restorasiyası daha çox vaxt və maliyyə hesabına başa gəldiyi üçün yeni su anbarlarının tikintisinə zərurət yaranır. Məsələn, elə su anbarları var, doğrudan da Sovet dönəmində tikilib, amma su tutumuna baxsan çox azdır. Onun yenidən qazılması, həmin lilin çıxarılması, yenidən əvvəlki vəziyyətinə qayıtmasındansa yeni su anbarının tikilməsi daha məqsədə uyğun sayılır. Ona görə bu su anbarları yenidən tikilir. Çünki layihəçilər, mütəxəssislər oturur fikirləşir ki, bu su anbarının bərpası üçün nə qədər xərc tələb olunur. Hazırda tikintisi davam edən bir neçə yeni su anbarları ilə yanaşı, yaxın gələcəkdə daha 12 su anbarının tikilməsi nəzərdə tutulub.